1997-ci ildə Gürcüstan, Ukrayna, Azərbaycan və Moldovanın üzvlüyündən yaradılan Demokratiya və İqtisadi İnkişaf naminə Guam təşkilatının artıq bir neçə ildir ki, yavaş-yavaş öz dinamikasını itirdiyini şahidiyik. Ötən illər ərzində çoxsaylı sənədlərin qəbulu, hətta 2017-ci ildə üzvlər arasında tam hüquqlu azad ticaret zonasından bağlı qərar təşkilatın gələcəyini inamı artırırdı. Lakin başta Ukrayna olmaqla digər dövlətlərdəki hakimiyyət dəyişikliyi zamanla təşkilatın ölkələrin xarici siyasətində prioritet olmaqdan çıxmasına yetirdi. Maraqlısı isə odur ki, son aylar Gürcüstan, Ukrayna və Moldovanı birləşdirən şərti olaraq GUM adlandırılan yeni əməkdaşlıq formatının yaradılmasına bağlı fikirlər səsləndirilir, müzakirələr aparılır. Gürcüstan, Ukrayna, Moldova ittifaqının məqsədləri düşünürəm ki, daha başqa cürdür. Xüsusən burada NATO ilə əlaqələrin genişlənməsi, eyni zamanda Avropa Birliyi ilə yeni müqavilələrin imzalanması fonunda Gürcüstan, Ukrayna, Moldova ittifaqının daha dərin siyasi mənalarının olduğunu düşünürəm. Bu üç ölkənin birliyinin bundan sonra həmin ölkələrin Avropa Birliyinə inteqrasiyasında hətta bir şərt ola biləcəyini düşünürəm. Çünki bilirsiniz ki, uzun müddətdir Ukrayna, Gürcüstan, xüsusilə Avropa Birliyinə tam şəkildə üzv olmaq üçün çabalar göstərir, Avropa Birliyi ilə əlaqələri genişləndirir və Avropa Birliyi rəhbəri Charles Michel'in regiona səfəri və Gürcüstanda verdiyi bəyanatlar da əslində Gürcüstanla tək işləməyin deyil, eyni zamanda Ukrayna və Moldova ilə də paralel bu ölkələrin Avropa Birliyinə inteqrasiyası ilə bağlı əməkdaşlığın dərinləşdirilməsinin vacibliyi ilə xarakterizə olunurdu. Analitiklər mayın 18-də Kiyevdə elan edilən yeni təşkilatın Amerika Birləşmiş Ştatlarının proyekti olduğu və Anti-Rusiya İttifaqı kimi yaradıldığı fikrindədirlər. Çünki yeni ittifaq ABŞ dövlət katibinin Kiyevə səfərindən dərhal sonra yaradılıb. Elə Rusiya mediası da Üçlər İttifaqının yaradılmasını ciddi narahatlıqla qarşılayıb. İddia olunur ki, burada Avropaya inteqrasiya məsələsi əsl məqsədi pərdələmək üçündür. İttifaqdakı hər üç ölkənin ərazi münaqişəsi mövcuddur. ABŞ isə həmin dondurulan münaqişələrin yenidən aktiv fazaya keçməsini istəyir və bu istiqamətdə çox fəal iş gedir. Yeni yaradılan birlik Üçlər İttifaqı hərbi birlikdir və Guamdan fərqli olaraq heç bir demokratiya, heç bir iqtisadi inkişaf, iqtisadi əlaqələr məsələlərini deyil, məhz sırf hərbi birlik, hərbi əməkdaşlıq məsələlərini qarşıya hədəf kimi qoyubdur. Azərbaycan dövlətinin şərti olaraq GUM adlandırılan bir qurumda iştirak etməməsi Azərbaycan dövlətinə hörmətsizlik deyil, əksinə Azərbaycan dövlətini belə hansısa dövlətə qarşı yaradıla biləcək birliklərdə yer almadığını göstərir. Bir daha sərbəst, müstəqil siyasət yeritdiyini bir daha nümayiş elətdirir. Bir daha göstərir ki, biz hansısa böyük dövlətlərin bir-birinə qarşı mübarizəsində alətə, vasitəyə çevriləcək zəif, kiçik dövlət deyilik. Qərb bir zamanlar Baltikyanın respublikaların Avroatlantik məkana inteqrasiyası zamanı Latviya, Estoniya və Litva arasında mövcud olan əməkdaşlığın oxşarını sanki rəsmi Tbilisi Kiyev və Kinyon arasında təmin etməyə çalışır. Bununla da NATO-ya üzv olmaq istəyən bu ölkələrin alyans standartlarına daha tez uyğunlaşdırılması planlaşdırılır. Azərbaycana gəlincə isə yeni ittifaqın yaradılması bu ölkələrlə münasibətdə heç nəyi dəyişmir. İstər Guam daxilində, istərsə də iki tərəfli qaydada ölkəmizin hər üç ölkə ilə ticarət, enerji və nəqliyyat sahələrində güclü əməkdaşlığı mövcuddur. Üzv ölkələrin yenidən Guamı dirçətmək kimi arzusu olarsa, Azərbaycan bütün təkliflərə açıqdır. Yılmar Məmmədli, Baku TV. Path.